Yükünüz hər zaman daşına bilən olsun. 175 yük daşıma və evakuasiya xidməti. Azərbaycanda dövlət milli peyvənd təqviminə aid olanları danışdıq. Ancaq unutmayaq ki, bəzi viral infeksiyalar vardır ki, onların qarşısı xüsusilə də özəl peyvəndlərlə alınması mümkündür. Bunlar hansılardır? Bizim milli peyvənd təqvimində olmayan peyvəndlərin adlarını sadalayacağım ki, bunlardan da xəbərdar olmalısınız. Bəzi dövlətlərdə isə onlar milli peyvənd təqviminə daxil edilmişdir. Ancaq bizdə isə hələ bu milli peyvənd təqvimimizə daxil deyildir. İlk öncə rotavirus peyvəndini bildirmək istəyirəm ki, rotavirus haqqında daha sonra məlumat verəcəm. Uşaqlara, xüsusilə də körpə uşaqlarda ilk 2 ayına qədər edilməsi lazımdır birinci dozası. 2 dozada uşaqlara tətbiq edilir. Meningit peyvəndi, hansı ki, bəzi xarici ölkələrdə təhsillə bağlı müraciət edilən uşaqlara, gənclərə həmin peyvəndi tələb edirlər. Bundan başqa HPV peyvəndi demək istəyirəm ki, xüsusilə də qız uşaqlarında və həmçində oğlan uşaqlarında erkən cinselliyə girmədən öncə mütləq surətdə HPV peyvəndi edilir ki, bu da uşaqları HPV virusunun yaratdığı xərçəng riskindən qoruyur. Həmçinin də bildirmək istəyirəm ki, su çiçəyi virusunun qarşısına alınması peyvəndlə mümkündür. Həmçinin də bu da özəl peyvəndlər arasındadır. Həmçinin də qrip kimi tanıdığınız influenza peyvəndi, bəzən epid bir vəziyyət olduqda dövlət bu peyvəndi dövlət səviyyəsində bütün uşaqlara, əhaliyə təqdim edir. Ancaq digər hallarda isə özəl peyvənd təqvimi arasındadır.